videoya geçmezden önce videonu beğenmenizi xahiş edirik. Videonu beğenin ki daha çok insanın bu barədə məlumatı olsun. İndi isə keçək xəbərə. İmişlidə yük avtomobili piyadanı vuraraq öldürüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, rayon sakini Əskərov idarə etdiyi MAN markalı yük avtomobili ilə yolu keçən Qubyarlı kənd sakini Bəhlul Quliyevi vurub və nəticədə piyada hadisə yerində ölüb. Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən araşdırma aparılır. Aparıcı Sahir Baxşəliyev, əməkdar artist Bəstik Sirtiyevadan onu oğlunun toyuna dəvət etmədiyinə görə incidiyini deyib. Publiki az xəbər verir ki, aparıcı Sahirla Günaydın verilişində bu sözləri söyləyib. Bəstik xanım bizim toydan qonaqların hamısı çıxıb gedəndən sonra getdi. Bəs niyə bizi oğlunun toyuna çağırmadı? Zəng etmədi, hamınızın nömrəsini bilirsiniz. Bizə dəvətnamə göndərmədiniz. Sözün düzü incidim. Sizə nə etmişik? Qeyd edək ki, xanəndənin oğlu Ayxan Moskvada Gülarə adlı xanımla ailə qurub. Gülarə stomatoloqdur. Cütlüyün toy mərasimi pandemiyaya görə təxirə düşmüşdü.